Salam uşaqlar, bu günləri biz 5-ci sinif kitabında dəyişənli ifadələr, ifadələrin sadələşdirilməsi dərsini izah edəcəyəm. Dəyişənli ifadələr, ifadələrin sadələşdirilməsi. İfadənin sadələşdirilməsi. 1. 4 A üstə gələ 3 A bərabərdir 7 A. Yəni biz burada 403 gəlmişik eləyib 7 A. Burada da A ilə başlayıbdır burada. Yəni A üstə gələ A, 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 üstə gələ A bərabərdir 7 A. Yəni biz burada 4 A var. Burada da 3 A. 403 gəlib 7 A eləyibdir. Burada da şəkil formasında izah edilmişdir. 2. 5A çıxar 2A bərabərdir 3A. 5-dən 2 çıxmışıq eləyib 3. A-nı da yanına qoymuşuq eləyib 3A. 5A çıxar 2A bərabərdir A üstə gələ A üstə gələ A üstə gələ A üstə gələ A bərabərdir 3A. Burada da yeni şəklini izah edilmişdir. Yəni biz burada 5-dən çıxdıq 2-ni 3 eləyibdir. 3-ünü də yana qoymuşuq, A-nı eləyib 3A. Həmçinin vurmanı paylama xassəsinə uyğun olaraq yaza bilərik. 4A üstə gələ 3A bərabərdir 4 üstə gələ 3 A bərabərdir 7A. 5A çıxdıq 2A bərabərdir 5 çıxdıq 2 A bərabərdir 3A. Bu yazılış ortak vurğunun mötərizə xaricinə çıxanmasını ifadə edir. İfadələri sadələşdirmək üçün ortak vurğu mötərizə xaricinə çıxarmaq üsulu əlverişli üsuldur. Gəlin tapışıq biri həll edək. İfadələrin sadələşdirilməsi C bərabər 8 olduqda ifadələrin qiymətini hesablayın. 1, C, 3C, üstə gələ 2C. Yəni biz burada 3 üstə 2 gəlmişik, eləyib 5. C-ni deyəni qoymuşuq, eləyib 5C. Sonra isə 5C-ni vurmuşuq, 8-i eləyib 40. Cavab oldu 40. İkinci pak. 11C çıxaq 4C. 11-dən 4 çıxanda neçə eləyib? 7. C-ni deyəni qoyuruq, 7C eləyib. 7C-də vururuz 8-ə, eləyib 6. Üçüncüyə baxaq. 5, 7C çıxar 2C. Biz burada, yəni 5-ə vuracam 5-ə, 5C-yə bərabərdir 25C, bərabərdir 25 vura 8, bərabərdir 200 eləyibdir. Qalanları siz edərsiniz. Tapşırıq 2-ni gəlin həll edək. Fikirlərə uyğun dəyişənli ifadələr yazın. Dəyişənli məsələdə verilmiş məlumatların adının baş hərfi ilə işarə edin. 1. Qablardan birindəki almaların sayı digərlərindəki 3 dəfə çoxdur. 2 qabda neçə alma var? Mən hələ bilmədiyim üçün onun üçün x deyirəm. X, üstə gələ 2x. Yəni, 3x-ı hardan tapdım mən? 3 dəfə çox dediyi üçün 3x deyirəm. 3x bərabərdir 4x. Bunun cavabı bu qədər. İkincisinə baxaq. Nəcibənin pulu Cövdənin pulundan 2 dəfə, Leylanın pulu isə Nəcibənin pulundan 3 dəfə çoxdur. Onların birlikdə nə qədər pulu var? Mən yenə burada bilmədiyim üçün yenə x deyirəm. X üstə gələ 2x üstə gələ 6x bərabərdir 9x. Bunun cavabı bu qədər. Gəlin tapışıq 3-ünü həll edək. Hər bir alqoritmə uyğun qaydanı ifadə şəklində yazın. Daxil edilən ədədlər və nəticələrə görə cədvəli doldurun. Burada cədvəli verilmişdir. Başlanğıc, bir nəfərə ədəd daxil et, 4-də vur, 5 əlavə et, nəticələri cədvəli yaz, son. Yəni, burada bizim ifadə verilmişdir. 4A üstə gələ 5, 4A üstə gələ 5. Yəni, biz burada birinciyə dördü 9-u 4-ə vurmuşam. Sonra üstə gələ 5 gəlmişəm. O da eləyib 36. Sonra eləyib 40. 36 üstə 5 gəlmişim, eləyib 41. İkinciyə baxaq.
8'i vurmuşam 4'e. Sonra üstü gelmişim 5'i. Eleyip 37. Bura 7, 6, 5, 4, 3 yazacaq, dolduracaq. Bura indi isə 7-cisini tapaq. Yəni biz burada bura 7 yazacaq. 7 vuracaq 4-ə. Üstə gələcəm 5, eləyəcək 28. 28 isə 5 gələm 33. Hə. Bu qədər. İkincisini baxaq. Başlanğıc bir nəfər ədəd daxil et. 5 vur, 1 çıx, nəticəni cədvəli yaz, son. Yenə biz burada 9, 8, 7, 6, 5, 4, 3 yazacaq. Bir nəfər ədəd daxil edirəm. B daxil edirəm. Mən belə bir şey, belə bir ifadə quracam. 5B çıxaq 1. 5B çıxaq 1 yazacam bura. Yenə burada 9, 8, 7, 6, 5, 4, 3 yazacağam. İndi isə dolduraq gəlin. Bura 9 olsa, burada 5B çıxaq 1 olsa, onda 9-u 5-ə vuracam. Sonra çıxacam 1-i, bura olacaq 44. İndi 8 isə 5-dən çıxaq 1, 5-i vuracaq 8-ə, 40, 40-dan da 1 çıxacaq, eləyəcək 39. 7-cisini tapaq. 7-ni 5-ə vuracaq, çıxacaq 1-i, eləyəcək 34. 6-cisini tapaq. 6-ni vuracaq 5-ə, çıxacaq 1-i, eləyəcək 29. 4-cisini tapaq. 4-ü vuracaq 5-ə, 20, 20-dən də 1 çıxacaq, eləyəcək 19. 3-cisini tapaq. Başlanğıc bir nəfər ədəd daxil et, 3-ə vur, 30-dan çıx, nəticəni cədvələ yaz, son. Biz bir nəfər ədəd daxil edirəm, eləyəcək. Burada da mən yenə 3C çıxaq 30 yazıram. Bura 3C çıxaq 30 yazıram. Yenə biz burada 9, 8, 7, 6, 5, 4, 3, 2 yazıram. Bura boşluqları dolduram. Ondan sonra bir yaxşı kimi nə tər elədiksə indi elə eləyirik. Burada 9-u vuram 3-ə. Sonra 30-dan çıxıram 53. 8-i baxaq. 8-i vururam 3-ə, 30-dan çıxıram 56. 7-i vururam 3-ə, 30-dan çıxıram 59. 6-ı vururam 3-ə, çıxıram 30-da 12. 4-ü vururam 3-ə, sonra çıxıram 30-dan 18. Bura yazır 18. 3-ü vururam 3-ə, sonra 30-dan çıxıram, eləyir 21. İkincisini tapaq. 2-ü vururam 3-ə, sonra 30-dan çıxıram, eləyir 24. Sağ olun uşaqlar, bu qədər.